Salamu aleykum, hükə kəfir halar. Sizinə tədbir ya. Sazma, yalan baş etdən qazı şəkil çıxın. Hoş gəlmişsiniz. Salam Allah deyiniz, qala abi. Sən armanla. Hala, sağ ol. Salamu aleykum, vüsü ve hikmet. Hoş xabarlar var. Bu iyi bayram sizin mübarək ocağı. Ağdan Talışdan. Ağdan Talışdan, bari ocağı. Mübarək ocağı. Bayram sizin mübarək ocağı. Bayramımız mübarək. Bəs, nə coşdur, nə çıxır? Tələbə, əli xanım, qardaşım, canı. Güzələ Allah qorusun. Bəlkə də müəllimin qorusundan belə, bəlkə də zəyir. Baran, baray.